Salam, Bakı şəhəri Xətai rayonu 287 nömrəli Zəkalı liseyinin Azərbaycan dili və ədəbiyyat müəllimi Məcidova Leyla. Gəlin, mövzumuza keçmədən əvvəl Azərbaycan satirasının dahisi olan Mirzə Əkbər Sabirin Əhval Pürsanlıq şiirini dinləyək. Nə xəbər var, Məşədi? Hə? Sağlığın. Az çox daha yenə. Qəzet almış Hacı Əhməd də. Pa, oğlan nə mənə? Sən özün gördün alanda. Belə nəql elədilər. Dəxi kim qaldı Xudaya bu vilayətdə mənə? Bu isə pəs. O ləylində işi qılabıdır. Dini imanı danıb, yoldan azıbdır, babıdır. Dəxi bir başqa xəbər. Hadı Cəfərin oğlu Vəli. Qoyub uşqunluyor oğlum. O qurumsaq da. Bəli. Sənə kim nəql elədi bu sözü? Bilməm kimidir. Elə isə ona da min kərə lənət deməli. Bu isə pəs. O ləynində işi qüllabıdır, dini imanı danıb, yoldan azıbdır, babıdır. Yenə bir başqa xəbər varmı? Tanırsan qəfəri. Nə qəfər, hansı qəfər? Mirzə Manafın pədəri. Tanıram. Tanıram. Dün o da bir şübhəli şəxslə danışırmış. Kim deyirdi? Yedi. Bu isə pəs o ləynində işi qüllabıdır. Dini imanı danıb yoldan azıbdır. Babıdır. Baxdığımız videoda iki şəxs arasında olan söhbətin şahidi olduq. Bu, əsasən sual-cavab şəklində qurulan danışıq forması dialoq adlanır. Dialoq, nitq fəaliyyətinin bir forması olaraq müəyyən situasiyada iki və daha artıq şəxs arasında bir-birini izləyən, növbələşən bir ünsiyyətdir. Dialoq, Yunan sözü olub, ədəbi əsərin iki şəxsin söhbəti şəklində yazılmış hissəsi mükalimə mənasını verir. Dialoq yazmaq ənənəsi antik dövrdən qalmışdır və bu formanın ən qədim nümunələri eramızdan əvvəl 4-cü əsrdə yaşamış Platonun nümunələri hesab olunur. Müasir dövrümüzdə də dialoqlardan geniş istifadə olunur. Çünki bu nitq daha praktik sayılır. Danışan və dinləyən monoloqdan fərqli olaraq demək olar ki, eyni dərəcədə fəaliyyət göstərir, sual verir, cavablandırır, rəy söyləyir və s. Dialoq üçün səciyyəvi olan cəhətlər, yığcan və ixtisar olunmuş nitq, söz cümlə və yarımçıq cümlələr, jest, mimika, intonasiya və s. göstərmək olar. Hamı mənə Peyğəmbərin elçisi deyir. Təzim edir mənə. Təkcə siz itaat eləmirsiniz. Niyə? Sənin hakimiyyətin qılınc və qorxu üstündə bərqərardır. Xırdə həşərat iri həşəratdan qorxur. Qoyun qurtdan. Güçsüz adam güclüdən. Cəmi bəşər də Allahdan. Dünyanın özü qorxu üstə bərqərar deyil. Güclü, güçsüz insan yoxdur. Kamil insan var, bir də cahil. Cahilin tərzi həyatı, heyvanatın tərzi həyatı ilə doğrudan doyğundur. İndi isə yazıya alınmış bir dialoq nümunəsinə baxaq. Aleksandr Düma xəstə olduğu zaman həkimi deyir, vəziyyətiniz ciddidir, siz hər bir təsadüfə hazır olmalısınız. Sizin bu çətin günlərinizdə görüşmək istədiyiniz biri varmı? Düma bu sual qarşısında bir qədər fikirləşib deyir, əlbəttə, kiminlə görüşmək xəyalınız var, başqa həkimlə deyə cavab verir. Bu bir dialoq mətnidir, lakin bəzi fikirləri anlamaq çətin olur. Bunu yaradan səbəb isə həmin dialoqda lazımi durğu işarələrindən düzgün istifadə olunmamasıdır. Gəlin, müvafiq durğu işarələrindən istifadə etməklə dialoqu bərpa etməyə çalışaq və görək hansı dəyişiklik baş verəcək. Deməli, müəllifin sözlərində istifadə olunan xəbərdən sonra əsasən nitq və təfəkkür feilləri dedi, soruşdu, müraciət etdi, söylədi
çağırdı, fikirləşdi, düşündü və s. qoşa nöqtə qoyulur. Hər şəxsin nitqi yeni sətirdən tire ilə verilir. Bu dialoqun əksinə olaraq, bəzən dialoqlarda müəllifin nitqi şəxsi nitqindən sonra gəlir. Gəlin bunu İlyas Əfəndiyevin İz ilə olan hekayəsindən bir parçada izah edək. Birdən sakit meşədə vahiməli bir gürültü qopdu. Yuxarıdan nə isə uçub ağacları sındıra-sındıra dərəyə inirdi. Cəfər dedi, qayadır, dağdan qopub. Qaya öz-özünə qopmaz, yəqin yuxarıda ayı zad var, deyə Nadir qorxmuş halda Cəfərin üstünə baxdı. Ayı qışda öz mağarasından çıxmaz, deyə Cəfər ciddi cavab verdi. Bu zaman harada isə bir qoyun mələdi. Eşidirsənmi, deyə Cəfər sevinclə səslədi. Qoyun bir də mələdi. Bəri gəl, bu saat tapacaq, deyib Cəfər qabağa düşdü. Bu dialoqda olduğu kimi, müəllifin sözlərindən sonra gələrsə, onlar arasında nöqtə qoyula bilməz. Nəqli cümlələrdən nöqtə əvəzinə virgül, sual və nida cümlələrində müvafiq işarələr qoyulur. Gördüyümüz kimi yazı zamanı fikirlərimizin aydın başa düşülməsi, düzgün tələffüzü üçün durğu işarələrindən lazımi qaydada istifadə etmək lazımdır. Bir də tire durğu işarəsindən danışdığımız halda onun defistən fərqini vurğulamaq lazımdır. Tire durğu işarəsi olduğu halda defis durğu işarəsi sayılmır. Tire həcmcə defistən daha böyükdür. Tire sintaktik, defis isə morfoloji anlayışdır. Defistən əsasən mürəkkəb sözlərin yazılışında, sözü hissələrə ayırdıqda və başqa məqamlarda istifadə olunur. Biz bugün dialoqlarda durğu işarələrindən istifadə qaydalarını öyrəndik. Gəlin, Süleyman Sani Axundovun bədii irsindən verilmiş bu cümlələri dialoq şəklində yazaq. Qızım, nə üçün qışqırdın? Kimdən qorxdun? Baba, burada ayı var. Yox, qızım, qara köpəkdir. Burada ayının nə işi var? Yat, hələ tezdir. Yox, baba, hələ yuxum gəlmir. Mən həmişə tez dururam. Çox yaxşı edirsən, qızım. Adam gərək tezdən dura ki, bədəni sağlam ola. Bununla da dərsimiz sona yetdi. Diqqətinizə görə minnətdaram. Sağ olun.